Bismillahirrahmanirrahim. Elhamdülillahi hamdan kesiran tayyiban mubarakan fihi kema yuhibbu rabbana ve yarda ve eşhedü en la ilahe illallah vehdehu la şerike leh ve eşhedü enne Muhammeden abduhu ve resuluhu. Rabbi şrah li sadri ve yessir li emri ve hlul ugdeten min lisani yefkahu kavli emma ba'd. Muhterem Müslümanlar, İlk öncə sizi salamlayıram. Esselamu aleykum ve rahmetullahi ve berekatuh. Amma sonra inşallah bugünkü dersimizde biz hadis elimleri barədə olan derslerimizi devam ettireceğiz ve Doktor Şeyh Mahmud Taha'nın Teysir-i Mustalahil Hadis kitabının kaldığımız yerden devam edeceğiz. Ve son dersimizde 7. derste biz nasihul hadis ve mensuhuhu hadislerin nesh olunması ve mensuh olunması bölümünde kalmıştık. İnşallah kaldığımız yerden bugün dersimizi devam ettireceğiz. Bundan sonra müellif demiştir: Seniyen nasihul hadis ve mensuhu. İkincisi hadisin nesh eden ve mensuh olması, mensuh olunması. Evvelen tarifun nesh. Birincisi neshin tarifi. Harf alif lügaten lehu ma'aniyan el izale ve minhu nusikhatü'ş-şemsu zillu eyyu azalatuhu. Birincisi, elif harfi, lügati mənada nesxin tərifi iki mənası vardır. Bu, yəni izale edilme, yəni bir şeyin izale olması, yəni silinmesi, aradan qalxması vs. Bundandır ki, belə deyilir ki, məsələn, günəş kölgəsini nesx etdi, yəni kölgəsini izale etdi, yəni kölgəsi aradan qalxdı. Bundan sonra müəllif demişdir ki: "Və nəql və minhu nasaxtul kitabə izə nəqaltu ma fihi fəkənin nasix qad əzələl mənsux au nəqləhu ilə hükmü axir. Lüğəti mənada nəsx kəlməsinin ikinci mənası isə nəql etmək deməkdir və bundandır ki, deyilir ki, məsələn, kitabı nəsx etdim, yəni kitabdan bir şeyləri nəql etdim. Müəyyən bir kitabdan hər hansı bir şey nəql edilirsə, bu zaman ona da kitabı nəsx etdim deyilir. Elə bil ki, nasıx, yəni nəsx edən, mənsux olanı, nəsx edilmişi izələ etmiş olur. Yəni, onu başqa bir hökm ilə aradan qaldırmış olur, nəql etmiş olur. Nəsx kəlməsinin lüğəti mənada, mənaları bunlardır. Birincisi, izələ etmək, yəni aradan qaldırmaq, silmək. İkincisi isə nəql etmək. Amma şəri mənada isə nəsxin tərifi barədə müəllif demişdir ki: "Hərfubə istiləhən rəf'uş-şari hukmən minhu mutaqaddimən bi hukmin minhu mutaaxir." Müəllif demişdir ki, B hərfi istilahi mənada nəsxin tərifi isə şarinin, yəni uca Allahın əvvəl göndərilmiş bir hökmü sonradan göndərilən bir hökmlə aradan qaldırmasıdır, yəni nəsx etməsidir. Bu tərifi İbn-i Salah Ulumul Hədis kitabında qeyd etmişdir səhifə 277-də. Və istilahi mənadan da nəsxin bu nəticəyə gəlmək olar ki, yəni Allah subhanahu taala bir ayə nazil etmişdir və ya bir hökm nazil etmişdir və bir müddət o hökm keçərli olmuşdur, qüvvədə olmuşdur və bundan sonra bir müddətdən sonra başqa bir hökm gələrək
başka bir ayet veya hadis gelerek, nazil edilerek həmin evvelki hükmü aradan kaldırmış ve onu hükümden salmasına yani nesh edilme, nesh olma deyilir. Ve bu halda ikinci gelen hüküm nasih adlanır, birincisi ise mensuh adlanır. Yani birinci, ikinci daha doğrusu nesh edendi, birinci ise nesh olunmuştu ve mənaları budur. Bundan sonra müəllif demişdir, səniyyən əhəmiyyətuhu və suubətuhu və əşhurul mübarizin fi. Müəllif demişdir ki, ikincisi bu elmin, yəni nəsx mənsux elminin əhəmiyyəti və onun ağırlığı, çətinliyi və bu elm barədə olan məşhur mübarizlər, yəni məşhur alimlər hansı ki bu elmdə müəyyən işlər görmüşlər, müəyyən kitablar və s. rəylər, sözlər qeyd etmişlər. Bundan sonra müəllif demişdir, Mərifətun nasixul hədis min mənsuhihi ilmu muhimmun sa'bun. Müəllif demişdir ki, hədis elmindən nasix və mənsux elmini bilmək mühim olan və ağır olan, çətin olan elmlərdəndir, çətin olan bir elmdir. Bundan sonra müəllif demişdir ki, Fəqad qalə zühri, Əyə əl-fuqaha və əcəzəhum ən yərifu nasixul hədis min mənsuxi. Müəllif demişdir ki, İmam İbn Şihab Əz-Zühri demişdir ki, fəqihlər üçün fəqihlər gücsüzdür və acizdirlər ki, nasıx elmini, hədisdə nasıx ilə mənsux olanı bilsinlər. Yəni onlar bundan gücsüzdürlər və acizdirlər ki, bilsinlər. Yəni bir çox alim bu elmlərdə yetərincə biliyə sahib olmadığı üçün və bunu təyin etmək üçün böyük mərtəbəyə nail olunması gərəkir. Yəni alimin çox böyük elmlərə sahib olması gərəkdiyi üçün İmam İbn Şihab Əz-Zühri bəzi fəqihlərin hətta bu elmi bilməkdə gücsüz və aciz olduğunu qeyd etmişdir. Bundan sonra müəllif demişdir, Və əşhurul mübarizin fihi huvə İmam Əş-Şafii fəqəd kənət ləhu fihi əliyyədü tuulə və səbiqətül əvlə. Müəllif demişdir ki, bu elmdə, yəni nasıx və mənsux, hədisdə nasıx və mənsux elmində ən məşhur mübarizlərdən biri İmam Əş-Şafiidir. Çünki onun bu məsələdə əli uzun idi, yəni bu barədə bir çox şeylər yazmışdır və həmçinin ən əvvəl, bu elmdə ən əvvəl danışanlardan biri idi. Bundan sonra müəllif sözünə davam edərək demişdir ki, Qaləl İmam Əhməd li İbni Vəra və qad qudimə minəl min Misir kətəbdə kutubu Şafii qalələ qalə fərəddə Mə əlləmnəl mücməl min müfəssər və lən nasixul hədis min mənsuxihi hətta cələsnə Şafii. Müəllif sözünə davam edərək demişdir ki, İmam Əhməd Misirdən gəldikdən sonra İbni Vəraya demişdir ki, bəs sən İmam Şafiinin kitablarını yazmısanmı? Dedi, yox. Dedi, artıq çox şey itirmisən. Biz İmam Şafii ilə hətta onun dərslərində oturmadıqca mücməli müfəssərdən və nasıx, hədisdə nasıxı mənsuxdan elmlərini heç bilmədik. Yəni onunla bir yerdə, onun məclislərində oturmayana qədər bu elmlərdən heç bir şey bilməzdik. Bu rəvayət də göstərir ki, İmam Əş-Şafii bu elmlərdə mahir olan alimlərdən idi. Bu səbəbdən İmam Əş-Şafiinin, Allah ona rəhmət etsin,
usul elmlərində çox böyük xidmətləri olmuşdur. Həmçinin faydalardan da biri budur ki, məsələn, hədis usulu elminin, elmində ilk kitab yazan, Ər-Risalə kitabını yazan məhz İmam Əş-Şafiidir. Bundan sonra müəllif sözünə davam edərək demişdir ki, səlisən bimə yu'raful nasixu minəl mənsux. Üçüncüsü, nasixin mənsuxdan nə ilə bilinir, nə ilə bilinməsi barədədir bu bölüm. Bundan sonra müəllif sözünə davam edərək demişdir, yu'raful nasixul hədis min mənsuxihi bi əhədi həzihil umur. Demişdir ki, nasix, hədisdə nasix və mənsuxun, yəni bilinməsi aşağıdakı bu məsələlərdən birindən bilinir. Hərf-u əlif, bi tasrihi Rasulillahi sallallahu aleyhi ve sellem, ke hədisi burayda, fi sahihi muslim, kuntu nəheytukum ən ziyarətil qubur, fəzəvvaruha, fə innəhə təskirətul əxirə. Birincisi, əlif hərfi açıq aydın Peyğəmbər sallallahu aleyhi ve sellemin sözü ilə nasix olması bilinir. Necə ki, İmam Müslimin səhih əsərində Bureydədən rəvayət edilmiş hədis vardır ki, orada deyilir ki, hədisdə bəs mən sizi qəbirləri ziyarət etməkdən nəhy etmişdim, qadağan etmişdim. Ziyarət edə bilərsiniz, çünki o sizin üçün, yəni axirəti yada salacaqdır. Axirəti yada salmaq üçün bir vasitədir. İmam Müslim səhih kitabı Kitabul Ədahi 37-ci hədis və ona bənzəri olan hədislər, rəvayətlər. Bundan sonra müəllif sözünə davam edərək demişdir ki, hərfu bə bi qavli sahabi kə qavli Cabir ibn Abdullah radiyallahu anhu kəna əxirul əmreyn min Rasulilləyi sallallahu aleyhi ve sellem tərkəl vudu mimmə məssətənlər axrəcəhu əshabə sünən. Bundan sonra müəllif demişdir ki, nasix olan mənsuxdan, yəni seçilməsi, ayrılması, bilinməsi. İkinci növü, bə hərfi, sahabənin sözü ilə bilinir ki, yəni filan hədis və ya filan hökum nəsx edilmişdir. Necə ki, Cabir ibn Abdullahın, Allah ondan razı olsun, sözündə qeyd edilmişdir və demişdir ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin ən axır əmirlərindən biri, yəni oda toxunmuş, yəni odda bişmiş hər hansı bir şeyi yedik, yeməyə və ya içməyə görə dəstəmaz almaq hökmünü tərk edilməsidir. Əvvəl belə bir hökm var idi ki, yəni odda bişən hər hansı bir şeyi yeməyi və ya içməyi, suyu yeyildiyi və ya içildiyi zaman dəstəmazın təzələnməsi lazım idi. Çünki bu dəstəmazı pozmuş sayılırdı. Amma sonra bu hökm qaldırıldı. Necə ki, bu hədisdə Cabir ibn Abdullahın rəvayətində qeyd edilmişdir və bu hədisi Sünən əsabı, yəni 4 Sünən kitabının sahibi rəvayət etmişlər. Bu hədisi İmam Əbu Davud Sünən kitabında, Kitab-ı Tahara kitabında 192 sayılı hədisdə rəvayət etmişdir. Bundan sonra müəllif demişdir, hərfu cim bi marifəti tarix, kə hədisi Şaddad ibn Əvs mərfuən əftərül həcim vəl məhcum. Bundan sonra müəllif sözünə davam edərək demişdir ki, üçüncüsü ki, nasx mənsuxdan bilinir, seçilir. Üçüncüsü cim hərfi tarixin bilinməsi ilə, necə ki, Şaddad ibn Əvsun hədisində mərfu olaraq, yəni Peyğəmbər sallallahu aleyhi ve selləmlə rəvayət edilən hədisdə ki, yəni qan aldıran hacim ilə məhcum iftar etsin, yəni o adamlar ki, orucludular və
oruc halında, yəni orucun gün ortasında, oruç tutduqları zaman gün orta vaxtı oruclu ola ola, əgər qan aldırarlarsa, belə bir hökm var idi ki, deməli onlar, belə adam bunu edənlər artıq iftar etməlidirlər. Yəni bu qan aldırma orucu pozur. Belə bir hökm sabit idi əvvəl, hansı ki bu hədisi İmam Əbu Davud Sünən kitabında, Kitab-ı Savumda, oruc kitabında 2369 sayılı hədisdə rəvayət etmişdir. Bundan sonra müəllif sözünə davam edərək demişdir ki, Nusixə bi hədisi İbn Abbas ənin nəbi sallallahu aleyhi ve sellem ihtəcəmə və huva muhrim və ihtəcəmə və huva səim. Bu hədisi, yəni Şaddad ibn Avsun yuxarıda biyaq qeyd etdiyimiz hədisini Abdullah ibn Abbasın hədisi nəsx etmişdir. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem yəni ihramlı olduğu zaman qan aldırmışdır, ihticam etmişdir. Həmçinin oruclu ola ola, oruc ola ola ihticam etmişdir. Və bu hədis də ona dəlalət edir ki, deməli, ihticam etmək bu hallarda istər ihramlı vaxtı və həcdə olduğu və ya ümrədə olduğu zaman və ya oruclu olduğu zaman qan aldırılması orucu və ya həcci və ya ümrəni pozmaz. Bu hədisi də İmam Əl-Buxari Səhih kitabında Kitab-ı Savumda rəvayət etmişdir. 4-cü cild 174-cü səhifədə 1938 saylı hədisdə bunu qeyd etmişdir. Bundan sonra müəllif sözünə davam edərək demişdir ki, Fəqad cəfi bədə turuqil hədis Şəddad ən zəlikə kənə zamanul fəth və ən İbn Abbas suhubəhu fi həccətul vidə. Ondan sonra müəllif demişdir ki, bu hədislərin, bu iki hədisin bəzi yollarında, bəzi hədis rəvayətlərində qeyd edilmişdir ki, bəs yuxarıda qeyd edilən Şəddad İbni Əvsun hədisi, hadisəsi fəth zamanı, yəni Məkkənin fəthi zamanı baş vermişdir. Amma Abdullah İbni Abbasın hadisəsi isə, yəni hədisi isə vaqi olmuşdur vida həccində. Yəni birincisi fəth zamanı, yəni bu Məkkənin fəthi zamanı ki, Məkkənin fəthi hicrətin 8-ci ilində baş vermişdir. Lakin İbn Abbasın rəvayəti isə baş vermişdir vida həccində, bu da hicrətin 10-cu ilində baş vermişdir. Deməli, birinci rəvayətdən, yəni Şəddadın rəvayətindən sonra baş vermişdir. Bu da ona dəlalət edir ki, deməli, ikinci hökm birincini pozmuşdur. Çünki birinci rəvayətdə deyilir ki, qan alan və qan aldırılmış, kimdən ki qan alınır və kim ki qan alır, iftar etsin. Yəni orucunu pozsun və bu hadisə vaqi olmuşdur Məkkənin fəthi zamanı, fəthi ilində. Lakin ikinci hədis, Abdullah İbn Abbasın hədisi isə baş vermişdi, hansı ki orada deyilir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem ihramlı olaraq qan aldırdı, həmçinin oruclu olaraq qan aldırdı. Bu da hadisə də baş vermişdir vida həccində ki, bu hadisə də hicrətin 10-cu ilində vaqi olmuşdur. Bundan sonra müəllif nasıx və mənsuxun bilinməsini barədə olan məsələləri qeyd edərkən 4-cüsünü qeyd etmişdir ki, nəsx edən mənsux olandan nə ilə tanınır, bilinir? Qeyd edərək demişdir ki, hərfu dəl dəlalətul icmə kəhədisi mən şəribəl xamr fəcliduhu və in ədə firrabiyə faqtulu. Bundan sonra müəllif demişdir ki, dördüncüsü dəl hərfi
icmanın dəlalət etməsi ilə yəni bilinir ki, filan hədis, yəni filan mənsux olmuşdur, yəni və ya nəsx etmişdir. Necə ki, deməli, hədisdə qeyd edilmişdir ki, kim içki içərsə onu şallaqlayın, lakin dördüncü dəfə də ona qayıdarsa, yəni dörd dəfə bu hadisə baş verərsə, yəni birinci dəfə şallaqlanar, ikinci dəfə, üçüncü dəfə şallaqlanar, lakin dördüncü dəfə də yenə də içki içərsə artıq onu öldürün, artıq o eydam edilməlidir. Bu rəvayəti İmam Əbu Davud Sünən kitabında Kitabul Hududda 4484 sayılı hədisdə rəvayət etmişdir. Bundan sonra müəllif demişdir ki, Qaləl Nəvəvi Dallul İcmə Alə Nəsxihi. Müəllif demişdir ki, İmam Ən-Nəvəvi, Allah ona rəhmət etsin, demişdir ki, icma bunun nəsx edilməsinə dəlalət edir. Bundan sonra müəllif demişdir ki, Vəli icmə lə yənsəx və lə yunsəx və ləkin yadullu alə nasix. Müəllif demişdir ki, icma nəsx etməz və o nəsx etməmişdir. Lakin nəsx olunmasına dəlalət etmişdir. Yəni bu hökm, yəni bu İmam Nəvəvinin bu sözü ona dəlalət edir ki, yəni icmanın, alimlərin icmasının hər hansı bir hökmü nəsx etməyə ixtiyarı yoxdur. Yəni belə bir şey mümkün deyil. Çünki nəsx edən və mənsux edən də şaridir. Necə ki biz, yəni nəsxin tərifində, istilahi mənada tərifində oxuduq ki, öyrəndik ki, tərifində ki, bəs nəsx edən yalnız Allahdır. Yəni, əvvəl nazil etdiyi bir hökmü, sonradan nazil etdiyi başqa bir hökm ilə əvəzlənməsi və ya dəyişdirilməsi nəsxin baş verməsinə dəlalət edir. Bu səbəbdən alimlərin icması hər hansı bir hökmü nəsx etmək ixtiyarına və ya gücünə və ya səlahiyyətinə malik deyildir. Lakin icma buna dəlalət edə bilər. Yəni, icma, alimlərin icması filan hökmün nəsx edilməsinə dəlil olaraq gətirilə bilər ki, hər hansı bir hökmü ki, və ya rəvayəti və ya dəlili ki, o dəlalət edə bilər ki, həmin hökm nəsx edilmişdir. Bundan sonra müəllif demişdir, Rabiyən Əşhurul Müsənnəfət fihi. Müəllif demişdir ki, dördüncüsü bu elmdə məşhur olan yazılmış kitablar, yəni nəsx və mənsux elmi hədisdə, nəsx və mənsux barədə məşhur olan yazılmış kitablar aşağıdakılardır. Hərf əlif, əl-i'tibər, Əl-İtibəru fi nasıx vəl-mənsux minəl-əsər li Əbi Bəkr Muhammed ibn Musa Əl-Hazimi. Birinci kitablardan əlif hərfi İmam Əbu Bəkr Muhammed ibn Musa Əl-Haziminin Əl-İtibəru fi nasıx vəl-mənsux minəl-əsər kitabıdır. Bu kitab bu elmdə ən məşhur olan əsərlərdəndir və qıssaca olaraq Əl-Eytibar adlanır. Bundan sonra müəllif demişdir ki, Hərfu bə Ən-Nasixu vəl-Mənsux lil-İmam Əhməd. İkincisi bə hərfi İmam Əhmədin Ən-Nasix vəl-Mənsux kitabıdır. Və üçüncüsü Hərfu cim Təcridul Əhadisul Mənsuxə li İbnil Cəvzi. Üçüncü kitab cim hərfi İbnil Cəvzinin Təcridul Əhadisul Mənsuxə kitabıdır. Ki bu kitablar bu elmdə, hədisdə, nasıx və mənsux elmində yazılmış ən məşhur kitablardır. Bununla biz burada deməli
məqbul xəbərin bütün bölmələrini götürmüş olduq və bu, tamamlamış olduq və gəldik çatdıq mərdud olan, yəni rədd edilmiş xəbərlərə ki, inşallah gələn dərsimizdən bu bölümü götürməyə başlayacağıq. Beləliklə bu bölümdə biz məqbul olan xəbərin bütün bölmələrini götürmüş olduq ki, hansı ki bu özündə məqbul xəbərlər, yəni səhih və həsən olan xəbərləri özündə, hədisləri özündə cəm edir. Beləliklə sonda da uca Rəbbimiz Allahu Taala'ya həmd sənə edirəm və peyğəmbərimiz Muhammed Mustafa sallallahu aleyhi ve selleme, onun ehli beytine ve bütün sahabelerine ve kıyamete kadar güzel biçimde onların yoluna tabi olanların üzerine Allah'ın salavatı ve selamı olsun. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu.